sonsuz müraciətlərin sonunda Fransadan, Fransanın təhsil nazirindən 2015-ci ildə Eiffel təqaüdü qazanmışam. Onu da qeyd edeyim ki, həmin ildə həmin təqaüdü qazanan Azərbaycandan ilk və yeganə Azərbaycanlı olmuşam. Artıq 4 ildə Avropada yaşayıram. Təhsil aldığı müddətdə Fransada və digər Avropa ölkələrində şirkətlərə CV göndərmişəm. 6 aylıq əziyyətin sonunda istədiyim şirkətdən, Vodafone Luxemburg ofisindən praktika təklifi gəldi və qısa zamanda şirkətə öz gətirdiyim əlavə dəyərin nəticəsində 5 ay ərzində daimi kontraktlı iş təklifi oldu və Budapeşt ofisinə köçdüm. İl yarım orada çalışdıqdan sonra 2018-ci ilin dekabr ayından etibarən Vodafone Luxemburg ofisində satın alma üzrə menecer çalışıram və hazırda 100 milyon avrodan çox dövriyə nəzarət edirəm və 40-dan çox ölkədə proyektləri idarə edirəm. Bundan başqa hazırda öz həyat yoldaşımda şəxsi startapımız üzərində çalışırıq və düşünürük ki, həmvətənlərimiz bir Azərbaycanlının qlobal bazara çıxan bir mobil əpi ilə fəxr edəcəkdir. Boş vaxtlarımda həmvətənlərimə gələn CV-lərə fikir bildirirəm və karyera üzrə konsultant olaraq təmənnasız yardımcı oluram və düşünürəm ki, xaricdə yaşayan hər bir Azərbaycanlı həmvətənlərinə dəstək olmalıdır. Azərbaycanlılar dövlətin burada səfri kimi, fərdi səfri kimi təmsil etməlidir və çünki bəzən bizi görən ilk xarici vətəndaş bizdə olan təəssüratına görə Azərbaycan haqqında təəssüratını formalaşdırır. Ona görə də dövlətimizi, layiqimizi təmsil etməliyik. Hər birinizə uğurlar.